İçməyə dağ suyu, kəsib yeməyə çəməndə otlayan quzu gözəldir. Neynirəm özgənin qaymağını mən, evimin çörəyi, duzu gözəldir. Əkərsən, biçərsən, alıb satarsan, hərdən qazanarsan, hərdən batarsan, valla olmayanda rahat yatarsan, pulun var dövlətin azı gözəldir. Çıxar göy qurşağı naxışa dönər, gedənlər bir gözəl baxışa dönər, süzər səmalarda yağışa dönər, buludun qarası bozu gözəldir. Ay qız, gəl qoşul qaç, gəlmirəm deyən, sevmək nə olan şeydir, bilmirəm deyən, ədə get işvət, sevmirəm deyən, bizim gözəllərin nazı gözəldir. Günün ömrü qışa qara kimidir, tamah sağalmayan yara kimidir. Ömür nə boydadır, hara kimidir, əllisi yarıdır, yüzü gözəldir. Allah yüzü qismət eləsin. Ömür keçir fəsil fəsil, yazın ayrı ləzzəti var. Kim istəməz yüz yaşasın, yüzün ayrı ləzzəti var. Demə iniş yoxuş çətin, vurğuluyam təbiyyətin, at belində hər söhbətin, sözün ayrı ləzzəti var. Ləzzət dolu bir ömür, məna dolu, sağlıq dolu bir ömür qismət olsun inşallah sizlərə. Əziz müəllimlərimiz, elimizin nuru, işığı, ziyası olan ziyalılarımız, Allah təala sizləri var eləsin. Həmişə xoş günlərdə, mənim də bəxtimə düşüb, bayaq danışırdı Əl Osman dayı, deyirdi ki, mən sizin üzünüzü ağ eləyərəm. Mənim də bəxtimə düşüb ki, bu elimizin, obamızın məclislərində təbii ki, müəllimlərimizi saymaq, ehtiramla yanaşmaq borcumuzdur. Onlardan da xoş söz eşidirəm. Deyirəm, mən nə xoşbəxt adamam ki, belə gözəl insanlardan mənə də xoş söz bəxtimə düşüb. Allah təala sizləri var eləsin. Buyurun.